Azərbaycan incəsənətinin səmasından daha bir ulduz azaldı. İllərdir həvəslə yollandığı gənc tamaşaçılar teatrının gözü yolda qaldı. Xalqın artisti Ağaxan Salmanlı yolda olarkən niyyətində olmadığı mənzilə üst tutdu. Qəlbən tamaşaçıları qədər gənc olan aktyor 78 yaşında son rolunu oynadı. Hər dəfə danışığı ilə təbəssüm yaradan aktyor bu dəfə susmağı ilə ağlatdı. Həm bizi, həm də sənət yoldaşlarını. Bu hadisəni mənə, həyat yoldaşım mənə deyəndə doğrudan da çox kədərləndim belə bir xəbəri işitəndə. Onun yaratdığı obrazlar, bir-birindən maraqlı, xarakterik obrazları indi də gözümün önündədir. Azərbaycan teatr sənətinin ən görkəmli nümayəndələrindən biri, xalq artisti Ağaxan Salmanlı dünyasını dəyişib. Əlbəttə, bu bizlər üçün çox gözlənilməz oldu. Hamımız ürək ağrısı ilə bu xəbəri eşitdik və görürsünüz ki, onun dəfn mərasiminə toplaşan insanların, istər sənət adamlarının, istər onun yaşadığı yerlərin insanları axın-axın gəlirlər, başsağlığı verirlər. Ağaxan Salmanlı ilə bizim görüşlərimiz lap olub. Mən hələ deməli teatr institutunda oxuyanda birinci kursda oxuyurduq. Onlar dördüncü kursda oxuyurdular və yadımda da onların bir diplom tamaşası olmuşdu. Şillerin Qaçaqlar tamaşası. Orada sonralar çox məşhur olan aktyorlar Şahmar Ələkbərov, Həsən Əbulu, Tariyel Qasımov və Ağaxan Salmanlı iştirak edirlər və mən o tamaşanı görmüşdüm. Orada mən elə o vaxt Ağaxan Salmanlının sənətinə vurulmuşdum. Ağaxanın həyatda yaşadığı və xoşbəxtliyi ondaydı ki, qazandığı hörmət idi və ki, bugün insanlar buradadılar. Gələnlər də çoxsa olsunlar, gəlməyənlər də çoxsa olsunlar. Ağaxan Azərbaycan teatr sənətində öz yeri olan bir adamdır. Allah ona qəni-qəni rəhmət eləsin və ən böyük xoşbəxtlik də ondadır ki, dünən nəvəsinin toyunu eləyib, yəni o toyu da görüb, elə bil həyatda öz ailəsinə olan son borcunu verib və bildiyimə görə, mən artıq o çatda işləmirəm, bildiyimə görə sabah deyəsən, onun hazırladığı bir tamaşanın 75-ci dəfə səhnəyə çıxmağı gözlənilir. Ağa müəllim, Allah rəhmət eləsin, həqiqətən də gənclərin dostu idi. İlk növbədə demək istəyirəm ki, hər teatra gəlişi bir sevincidir. Həqiqət hər dəfə gəlirdi, yığırdı bizi başına, deyirdi, gülürdü, sevinirdi. Yəni, bildiyiniz kimi dünən də nəvəsinin toyu idi, dedi, güldü və tərk elədi bizi. Həqiqət çox pis olduq. Özünə məxsus oyun tərzi olan aktyorun teatr səhnəsində oynadığı Danabaş kəndinin məktəbi, Ağdəvə, Tamahkar həmçinin məşhur Oradan-Burdan tamaşasındakı bənzərsiz obrazları hər zaman yaddaşlarda qalacaq. Ağaxan Salmanlının filmografiyası da kifayət qədər zəngindir. Alma almaya bənzər, arxadan vurulan zərbə, istintak davam edir. Axırıncı aşırım və bir çox filmlərdə müxtəlif obrazlar canlandırıb.